Amerika Birləşmiş Ştatlarının Dövlət Departamentinin rəsmi internet səhifəsində Amerika Birləşmiş Ştatlar vətəndaşlarına Azərbaycanda COVID-19 infeksiyası və yüksək terror təhlükəsi riski ilə əlaqədar məlumat verilib. Onlara ciddi zərərət olmadığı təqdirdə ölkəmizə səyahət etməmələri tövsiyə olunub. Qeyd olunan məlumat sosial media resurslarının Azərbaycan segmentində yayılıb. Bununla əlaqədar Azərbaycan Respublikasının Dövlət Təhlükəsizlik Xidməti bəyan edir ki, respublika ərazisində terror təhlükəsinin olması ilə bağlı verilən bu kimi məlumatlar həqiqəti əks etdirmir və tamamilə əsasızdır. Eyni zamanda Dövlət Təhlükəsizlik Xidməti bildirir ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən uğurlu hüquq mühafizə və təhlükəsizlik siyasətinin nəticəsində ölkədə yaradılmış dayanıqlı sabitlik və əminamanlıq vətəndaşlarımızın, həmçinin Azərbaycana gələn əcnəbilərin təhlükəsizlik şəraitində yaşamasına təminat verir. Hazırda ölkəmizə səyahət etmək istəyən şəxslər üçün hər hansı terror təhlükəsi riski mövcud deyil.